Mən hesab eləmirəm ki, heç Azərbaycanda da Qarabağ məsələsinin həll olması, yaxud da ki, Ermənistan-Azərbaycan arasında olan məsələnin tam həll edilməsi illüziyası yaradıla bilməz. Və yolun çox hissəsi keçmişdir deyəndə Paşinyan nəyi nəzərdə tutur, mən başa düşmürəm. Mən hesab edirəm ki, bu əgər sülh müqaviləsinin imzalanması istiqamətində gedən yoldan söhbət gedirsə, bu yolda yaxud da ki, sülh müqaviləsinin imzalanmasına mani olan əsas məsələlər elə gündəmdədir və onların heç biri həll olmayıb. Sadəcə, mən hesab edirəm ki, Paşinyan yolun çox hissəsini keçmişdir deyəndə məhz daxili auditoriya ünvanlanır və o xalqı və onun ətrafında olan insanları sadəcə sakitləşdirmək istəyir ki, bundan sonra müəyyən qədər asan olacaq, biz Azərbaycanla danışıqlar prosesinə gidəcəyik. Amma mən düşünürəm ki, Paşinyanın bu mesajında, yaxud da ki, bu çıxışındakı müsbət notlar heç də haqq qazandırılası notlar deyil. Ona görə ki, yolun bir hissəsi necə kesilə bilər ki, hansı məsələlər Azərbaycan arasında həll olunub ki, delimitasiya, demarkasiya qalır və dəhliz məsələsi... Bu yəqin yolun digər dəhliz məsələsinin açıq olması, əsas yolun asılması məsələsi qalır, hansı yoldan danışır, yəqin ki, mən başa düşə bilmirəm. Və mən hesab edirəm ki, düzdür, təkcə Paşinyan deyil, ümumiyyətlə, müxtəlif mənbələrdən Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması istiqamətində əsas məsələlərin həll olunması, yaxud da ki, məsələn 70%-in həll olunması haqqında danışırlar və 70%-in içərisində hansı məsələlər daxildir, o haqda münasibət bildirilmir, yaxud da ki, fikir verilmir. Əgər əsas məsələlər və Azərbaycanın nəzərində, Azərbaycanın diqqətində olan əsas məsələlər nədir? Əsas məsələ odur ki, qeyd etdiyim kimi, dəhliz açılmalıdır Azərbaycanla. Azərbaycanın ana torpağı ilə Naxçıvan arasında olan nəqliyyat bərpa olunmalıdır. O cümlədən Azərbaycan ilə Ermənistan arasında olan sərhədlərin delimitasiya və demarkasiya məsələsi həll olmalıdır. Və bu ən böyük məsələ həll olunur. Və bu iki ən böyük məsələ elə mən hesab edirəm ki, Azərbaycan ilə Ermənistan arasında sülh müqaviləsini aparan yolda işin ən böyük hissəsidir. Və mən hesab edirəm ki, işin 70% buradadır. Və hansı 70%-dən danışırlar bunlar?